Salam diqqət mərkəzinə baxırsız. Qazaxstan prezidenti Kasım-Jomart Tokayevun Bakiyə səfəri bu gün həm Azərbaycan, həm Qazaxstan, həm də ki regional ölkələrin media vasitələrinin diqqətindədir. Bunun əsas səbəbi isə Azərbaycan və Qazaxstanın Orta Dəhliz layihəsində əsas ölkələrdən olmasıdır. Dünyada yaşanan lojistik böhran, Habelə Husilərin Qırmızı Dənizdə yaratdığı problemlər fonunda orta dəhliz dünyanın əsas nəqliyyat arteriyalarından birinə çevrilməkdədir. Azərbaycan və Qazaxıstan prezidentləri də bu gün Bakıda məs iki tərəfli və çoxtərəfli əməkdaşlığın inkişaf etdirilməsi müzakirə etdilər və təbii ki, Azərbaycan və Qazaxıstanın üz bölgəli türk dövlətləri təşkilatının inkişaf perspektivləri də diqqətdən kənarda qalmayıb. Proqramımızda bu gün bu mövzuları müzakirə edəcəyik və studiyamızı qonaqlayacaqlar isa təqdim edirəm. Binəqök münasibətlərin təhlili mərkəzinin şöbə müdiri Cavid Vəliyev. Siyasətçi Murad Səddədinov. Siyasətçi Elçin Məzəbəli. Və siyasətçi Fuad Çıraqov. Diplomatik qonaqlar studiyamıza xoş gəlmisiniz. Cavidəm, bu ə, səfərin media üçün açıq olan hissəsində sizin diqqətinizi hansı məqamlar daha çox cəlb etdi? Məs iki tərəfli əməkdaşlıqdan danışaq, əmələ çox tərəfli az sonra müzakirə edəcəyik. Burdakı səfərin vacib olmasının bir neçə səbəbi var. Birincisi sizin dediyiniz kimi son dövrlərdə geosiyasi dəyişikliklər ə çərçivəsində Orta Dəhlizin artan əhəmiyyəti və Qazaxstan-Azərbaycanın burada kritik rol oynaması. Niyə kritikti? Çünki Orta Dəhlizin ən zəif halqası Xəzər dənizində nəqliyyatda yük daşımacılığıdır. Bu Birləşmiş Millətlər Təşkilatının nəqliyyat sayəsində komitəsinin hazırladığı bir report var idi. O reporta görə Orta Dəhlizdə bir çox məsələ həllini tapıb sadəcə Xəzər dənizi vasitəsilə yük daşımacılığın artırılması üçün qarşılıqlı əməkdaşlıq artırmalıdır. Orda infrastruktur inkişaf etdirməli. Xatırlayırsınız, keçən il Qazaxstanla Azərbaycan arasında da Qazaxstan gəmilərinin gəmilə istehsal etmək üçün, inkişaf etdirmək üçün bir razılaşma da əldə olunmuşdu. Bu mənada əgər Qazaxstanla Azərbaycan arasında bu Transxəzər keçidi ciddi bir şəkildə inkişaf etdirilərsə, bu orta dənizdə işlərin daha da sürətlənməsi mənasına gələcəkdir. İkincisi Bu səfəri vacib eləyən məsələlərdən biri yenə bu nası son dövrlərdə geosiyasi dəyişikliklər aspektindən mən baxardım. Çünki e, dünyada bir güc boşluğu var. Həm Cənubi Qafqazda, həm Mərkəzi Asiyada bir böyük dövlətlərin liderliyə axtarışı var. Amma eyni zamanda Azərbaycan Cənubi Qafqazın lider dövlətidir, Qazaxstan da Orta Asiyanın lider dövlətidir. Bu mənada iki bölgənin lider dövləti bir araya gələrək bir çox məsələdə əməkdaşlıq üçün qərar verir. Ortada bir siyasi iradə var. Mənim ən çox diqqətimi çəkən bir məsələ oldu. Əlbəttə nəqliyyat, enerji sahəsi, ənənəvi enerji, e, iqtisadiyyat bu məsələləri müzakirə edəcək. Qazaxstan prezidenti səfərə gəlməmişdən əvvəl Azərbaycan mətbuatından bəzi mətbuat orqanlarına müsahibə verdi və o bildirdi ki, biz Azərbaycan Az Qazaxstan uranını uraniyumunu ixrac etmək üçün Azərbaycanla əməkdaşlıq eləyəcək. Bu məntə olduqca vacib məsələdir. Çünki Fransa ilə Qazaxstan arasında bu səhildə bir əməkdaşlıq müqaviləsi imzalandı və bundan sonra bir sual ortaya çıxmışdı ki, Fransa Azərbaycan qarşı çox sərt bir siyasət həyata keçirir. Hətta bəzi Avropada bəzi siyasətçilər Azərbaycan qarşı sanksiya tətbiq etməklə təhdid edirlər. O zaman cənab prezident bir sual vermişdi ki, yaxşı, siz bizə qarşı bunu elədirsiz. Bu Qazaxstan uraniyumunu hardan aparırsınız? O zaman həqiqətən bir sual ortaya çıxmışdı ki, bu bunlar doğrudan alternativ bir yolu mu? var mı ki, bizə qarşı bu qədər sərt siyasət həyata keçirlər? Və indi göründü ki, bu məsələdə Qazaxstan bu rolu Azərbaycanə verdi. Yəni Azərbaycanın rolunu bu məsələdə artırmış oldu. Təsəvvür eləyin, son illərdə Ukrayna ilə Rusiya arasında müharibə, qır, Qırmızı dənizdə qarşıdurma Qazaxstan neftinin Bakı-Tiflis-Ceyxandan satılması üçün müqavilə imzalandı keçən artırıldı müqdar. Bu il yeni müqavilə imzalandı ki, mərhələli sürətlə artırılacaq. artırılacaq. Bakı Subsayla Qazaxstan neftin ixracı üçün görüşmələr davam etdirildi. Yəqin ki, ondan da bir razılıqma olundu olunacaq. Uraniyumun Azərbaycan üstünlər satılması istiqamətində razılıqma əldə olundu. İndi Qazaxstan iqtisadiyyatı üçün strateji mənbələr Azərbaycan vasitəsilə dünya bazarına çıxarılacaq. Bu öz öz dündə çox böyük bir siyasi etimat, etibar deməkdir. Çünki siz bilirsiniz ki, dövlətlər öz strateji mənbələrini ixrac etmək üçün istiqamətlə çeşidləndirirlər. Məsələn, Orta Asiya ölkələri də bunu edir. Türkmenistan qazını Çinə satır, Rusiyaya satır. İndi Transxəzər məsələləri müzakirə olunur. Qazaxstan neftini eyni şəkildə, amma Qazaxstan Azərbaycan arasında o qədər böyük bir etimat yaranıb ki, Qazaxstan strateji məsullarında Azərbaycanı çox ciddi etibar edir ki, sabah birsin bu mənə qarşı istifadə olunmayacaq. Bu əslində siyasi etimadın yüksək səviyyədə olması deməkdir. Və əlbəttə ki, iki dövlət arasında qurulan ali şuranın ilk iclasının keçirilməsi ki, ə, mən burada gələcəyə yönəlik ən çox gözləntim ticarət əlaqələrinin artırılması çünki həm Qazaxstanla Azərbaycan arasında, həm Türk dövlətləri təşkilatını, üzv dövlətlər arasındakı ticarət həcmi siyasi münasibətlər səviyyəsindən çox altındadır. Murad bəyim, sizin bu məsələyə münasibətiniz necədir? Azərbaycan və Qazaxstanı bu gün birləşdirən nədir? Hansı amillərdir ki, bizim iki dövlət arasında əməkdaşlığın lokomotivinə təşkil eləyir? Əlbəttə ki, birinci növbədə bizim tarixi, mədəni irsimizdir. Biz hər birimiz Türk dövlətləri birliyi çərçivəsində də bunu dəfələrlə səsləndirmişik. Amma burada toxunduğu kimi mən deyərdim ki, əlbəttə ki, iqtisadi potensial hər zaman siyasi əlaqələrin genişlənməsi üçün çox böyük zəmin yaradır. Bu baxımdan Qazaxstanla Azərbaycan arasında olan bu potensial kifayət qədər böyükdür və mən istəyirəm bunların hamısını mümkün olduğu qədər sadalayam. Bilirsiniz ki, son dövrlərdə bizim münasibətlərimiz daha da genişlənib. Məsələn, keç kan il. Yük daşınma orta koridor vasitəsilə Qazaxstanla Azərbaycan arasında 2022-ci ildə 2 dəfə artıb. 2023-cü ildə 65% artıb və bu istiqamətdə lazım olan işlər görülür. Əsasən də bu deməli Xəzər dənizində olan istər Qazaxstanın, istər Azərbaycanın dəniz limanlarının genişlənməsidir. Qazaxstan özü də bu günləri dəmir yolları ilə bağlı çox böyük layihələr keçirir. Hətta onlar bəyan ediblər ki, 2030-cu ilə qədər 11 min kilometr dəmir yolları yerindən bərpa olunacaq və 5000 min, e, min kilometr dəmir yolları yeni salınacaq. Yəni bunlar hamsi gələcəkdə Çindən Orta Asiyadan Azərbaycan vasitəsilə Avropaya, Türkiyəyə yüklərin daşınması üçün geniş imkanlar yarandırır. Təkcə bununla bitmir işlər. Burdur Murat mənim bir əlavə imcaza versə, Qazaxstan mərkəzi Asiyanın Azərbaycan üstündən dünyaya çıxış qapısıdır. Tamamilə doğrudur. Nəqliyyat baxımından o olduqca vacibdi. Evet. Azərbaycan da dünya bazarının Orta Asiya giriş qapısıdır. Ona görə də de Orta Dəhliz evet. Azərbaycan-Qazaxıstan münasibətləri evet. vacibdir. Deməli, e, başqa sahələr, maraqlı yeni sahələr var. Bilirsiniz ki, Qazaxıstanla Azərbaycan arasından e, optika volakon e, internet kablərini Xəzər vasitəsinə keçilməsi nəzərdə tutulur və ən maraqlısı bu günləri Qazaxstanda Azərbaycanla bərabər olaraq yaşın enerjiyə çox böyük diqqət verirlər. Ona görə ki, Qazaxstanda dolğandır problemdir bu sahədə. Onların istehsal etdiyi elektrik enerjisinin 70 faizi kömürdən istehsal olunur. Bu da ə, çox böy ziyan vurur. Bu baxımdan ə, bu faktor vacibdir onlar üçün və Burda ən maraqlısı yeni bir layihədən söhbət gedir. İstər Qazaxstanın, istər Özbəkistanın yaşıl enerjisini Azərbaycan vasitəsilə Avropaya ixrac olunması məsələləri müzakirə olunur. Genişdir sahə. Bizim dostumuz uraniyumla bağlı dedi. Mən zaman bunu demişdim və çox maraqlı bu da məqamlar var. Qazaxstan dünyada 1-ci yer tutur uranın istehsalı ilə bağlı bu günləri dünya bazarının 45%-ni Qazaxstan verir və 7%-ni Özbəkistan. Bunların ikisini birləşdirsə biz görərik ki, dünya bazarına 50%-dən çox məhz türk dövlətləri verir və hər iki dövlət istər-istəməz əslə o zaman biz müzakirə edəndə bunu vəs Azərbaycan vasitəsilə Avropa bazarlarına çıxadacaq idi. Və burada biz o zaman Fransa-nın prezidentini səfərinə göndərdik Qazaxstana, Özbəkistana bu ilə bağlı. Ona görə ki, Fransa bu vaxta qədər istehsal elədi elektrik enerjisinin 70%-ni atom enerjisindən əldə edir liyy və uraniumu onlar əvvəl Nijeriyadan və Rusiyadan aldıqlar, amma Rusiyadan son hadisələrə görə məhdudiyyətlər yaranıb. Afrikada da bilirsiniz ki, e, Fransanın təsir imkanları zəifləyib. Buna görə onlar bu addımı e, orta Asiya ölkələrinə çəkiblər. Amma burada bir maraqlı məqam var. E, məhz o danışıqlardan sonra prezident Makron orada səfər eləyəndən sonra səbası günü orada Türk dövlətlərinin rəhbərlərinin görüşləri idi və həmen Macron-dan danışıqdan sonra istər Qazaxstanın prezidenti, istər Özbəkistanın prezidenti Azərbaycanı Qarabağda, Xan kəndində bizim bayrağımızı ucaldması ilə təbrik elədilər. Yəni bir daha biz göstərdik ki, həmen o Fransa, həmen o Macron-a ki, nə qədər də ortaq iqtisadi maraqları olsa, Türk dövlətləri çərçivəsində, o cümlədən Qazaxstanla Azərbaycan arasında siyasi faktor vacibdir və onun bir nümunəsi kimi biz bu səfərdə məs Qazaxstan prezidentini gəlib bizim azad olunmuş Füzulidə yeni tikilən, onların tərəfindən bizə hədiyyə olunan mədəniyyət e, mərkəzi Qurban Qazad bəli, bəli, bəli. E, Qazaxstanın məşhur bəstəkarı Qurban Qazad adına olan e, mərkəzin açılışında iştirak olunması, bu da bir daha göstərir ki, Türk dövlətləri, o cümlədən Qazaxstan, Azərbaycanı haqq kişinin yanında Əlbəttə. Elə isə mən bu gün Azərbaycan və Qazaxstan prezidentləri birlikdə Çindən gələn yüklərin Abşerona daxil olmasını birlikdə izlədilər videobağlantı vasitəsi ilə. Bu bir daha ondan xəbər verilir ki, Orta Dəhliz layihəsi birincisi var, işləyir və ikincisi həm Azərbaycanın, həm Qazaxstanın liderlərinin bu layihəyə vəki önəm həddən artıq yüksəkdir. Tamamilə doğru vurğuluyursunuz Murad müəllim. Və bir məqamı da xüsusilə olaraq qeyd edeyim ki, səfər çox önəmli bir hadisələrin cəryan etdiyi və ümumiyyətlə perspektivdə olan proseslərlə bağlı bəyanatların səsləndirdiyi bir zaman kəsiyinə təsadüf edir. Bəlli olduğu kimi artıq bir sıra ölkələr Azərbaycanla yan keçməkli Ermənistan üzərindən hansısa ticarət dəhlizlərinin yaradılması istiqamətində fəaliyyət göstərməyə və bununla bağlı Rusiya ilə və Avropa ölkələri ilə danışıqlar aparmağa cəhd göstərirlər. Bu kontekstdə Ermənistanın vaxtilə uydurduğu sür kəsişməsi ə, deməli layihəsinin Bu prosesin çərçivəsində də dolayısı ilə yer aldığını söyləmək mümkündür. Belə bir zaman kəsiyində cənab Tokayevin Azərbaycan səfəri və nəticə itibarı ilə sizin də qeyd etdiyiniz kimi ə, Abşironda ə, deməli prosesi izləməsi cənab prezidentli birlikdə əslində Azərbaycanla Qazaxstanın orta dəhlizlə bağlı verdiyi mesaj kimi də qiymətləndirilə bilər. Orta dəhlizin bu gün nə dərəcədə bölgədə strateji rol oynaması ilə bağlı dəyərli həmkarlarımızın fikirlərini açıqladılar. Buna xüsusi olaraq toxunmayacağım. Ətrafımızda baş verən proseslər, regionda baş verən proseslər ə, eyni zamanda mərkəzə Asiyaya canatmaların bu gün orta hallıqda olan mənzərəsi bir daha sübuta yetirir ki, orta dəhliz təkçə yük daşınmaları üçün və nəqliyyat yüklərin keçirilməsi üçün imkanlar baxımından deyil, həm də təhlükəsizlik baxımından vacib faktorlardan biridir və bu təhlükəsizlik amili hazırda nəqliyyat dəhlizləri üçün ən vacib meqamlardan biri hesab olunur. Fondam Azərbaycan və Qazaxstan prezidentlərinin Görüşünün yekunu olaraq imzalanan sənədlər arasında Dövlət neft şirkəti ilə Qazaxstanın müvafiq qurumu arasında Azərbaycan ərazisi üzərindən tranzit olunan Qazaxstan neftinin həcminin mərhəlli sürətlə artırılması var. Mənim yadımdadır ki, cəmi 10-15 il bundan əvvəl Qazaxstan neftinin həcmləri çox kiçik idi və ekspert təcrübəsi danışanda bu həcmlər böyüyəcəy deyə bir, e, bir fantastik bir gözəyə kimi görünürdü ki, Qazaxstanın bu qədər marşrutu var, niyə görə Azərbaycan üzərindən getməsə e, əhəmiyyət kəsbələsi. Bəli, Mərkəzi Asiya e, bizim e, eyni kökdən gələn qardaşlarımızın yaşadığı bölgə dünyanın ən zəngin təbii resurslarının olduğu bir məkanıdır. Məndən əvvəlki sıxışdırcılar artıq bunu qeyd etdilər. Bu amma bu bölgənin resursları tam mənasında dünya bazarı üçün ə, açılmamışdı indiyə nə qədər ə, bu coğrafiyaya görə ə, dənizlərə birbaşa çıxışın olmadığına görə bu qapalı ə, bir məkandı xüsusilə yer kürəsini nəzərə alsaq bütün iqtisadiyyatların dəniz sahilində və də, okeanlar üzərindən həyata keçirildiyini görürük və biz ə, yeni bir dünyanın sanki ə kəşf edilməsini həyata keçirməkdəyik. Yəni bu yeni resursların dünya bazarına çıxarılması. Bu neft resursları da bunlardan cəmi birisidir. Burada uranın əhəmiyyəti qeyd edildi. Burada hələ başqa resurslar da var. Alternativ enerji mənbələrindən, yəni ya yaşıl enerjidən əlavə alternativ enerji mənbələrinin istehsalı üçün olan xammalın da böyük bir hissəsi məhz Mərkəzi Asiyadadır və belə görünür ki, ölkə başçısı özünün andıçma mərasimində boş yerə türk dünyasını əsas prioritet və yeganə prioritet olaraq qoyması təsadüfi deyildi. Türk dünyasının, türk haqqlarının bir yerdə olması ideyası həmişə olub. Amma bir məsələ var ki, Marksın da vaxtiləki biz kommunist ola bilə bilərik amma ə bir məsələ həqiqətdir ki, istənilən ideyanın bazasında əgər iqtisadi lokomotiv, iqtisadi driverlər yoxdusa, o ideya olaraq qalır. Biz görürük ki, bu iqtisadi maraqlar və qarşılıqlı bir-birindən asılılıq bu haqqları, yəni vahid kökdən gələn haqqları bir araya gəlməyə məcbur edir. Vaxtilə Avropa İttifaqı da daş və kömürlə başlamışdı və sonra bu institutlaşaraq də, dərin dərinləşmişdi. İndi biz əvvəl şuraydıq, şura idiq, türk dillili dövlətlərin şurası oldu, türk dili dövlətlər təşkilatı. Mən belə hesab eləyirəm ki, həm çox formatlı, həm də iki ölkələr arasında, həm də regional müxtəlif bu hörümçək toru kimi bu əlaqələr dərinləşdikcə ə kaşlıqlı asıllar asıllılıq artdıqca biz ə, doğrudan da ə, türk dillili dövlətləri ittifaqı formatına doğru irəliləyirik. formatına doğru irəliləyirik. Çünki iqtisadi Zaten maraqlar 2040 vizyon sənədi İstanbulda qəbul olundu. Bəli, bu 2040 Türk dünyası vizyon sənədi onu öngörür. Bəli. İki şey var orada. 1 integrasiya dövlətlər arasında, 2 birlik. Yəni bir birlik Türk dövlətləri arasında bir birlik qurmaq. Hələlik təşkilatıq, yəni onu doğ. Amma yəni biz məsələ diqqət eləyin e, liderlərin açıqlamalarına Türk dövlətləri təşkilatına özü dövlətlər, həm cənab prezidentdə, həm Tokayevin verdiyi müsahibə, həm başqalarını integrasiya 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 nə deməkdir? Integrasiya birlik deməkdir. Yəni bir bütün olaraq hərəkət. Niyə integrasiya edirsən? İqtisadi siyasətini, xarici siyasətini, təhlükəsizlik siyasətini, enerji, nəqliyyat hamısını birləşdirmək, bir koordinasiya etmək, birlik olaraq hərəkət etmək üçün. Bu səbəbdən, yəni dediyiniz kimi Fuad müəllimin dediyi kimi Biz 92-də başladıq liderlərin zirvəsi, sonra türk dilli dövlətlərin Şura. şurası, sonra türk dövlətləri təşkilatı. İndi 4-cü mərhələyə doğru gedirik. Yəni Türk birliyinə doğru, 2040-da Türk birliyinə doğru gedirik. Yəni bu indi əslində bu səfər, yəni biz bu səfərə sadəcə iki tərəfli münasibətlər çərçivəsində məncə baxarsaq biraz əksik analiz etmiş da. olaraq. Bunu eyni zamanda Türk dövlətləri təşkilatı çərçivəsində davam edən proses və 2040 vizyon sənədinin yerinə yetirilməsi olaraq görməli. Yəni o birlliyə doğru gedən prosesdə qarşılıqlı atılan bir addımlar olaraq görürəm. Məsələn, bu gün imzalanan sazişlərə baxırsan, ən çox iqtisadi sahəni əhatəli. Niyə? Biz burada dedik, iqtisadi sahədə, ticarət sahəsində çox ciddi boşluq var. Bunu liderlər də bilirlər. Bunu keçirilən zirvədə liderlər də dile gətirirlər Tək ki, iqtisadi əlaqələr bir baza rolunu oynaması üçün vurğulamaq lazımdır ki, bu türk birliyinə doğru getmə bu sadəcə olaraq emosional, tarixi Ayni, köklərdən gələn bir şey deyil. Bu, bu maraqların diktə elədiyi qarşılıqlı Çox sahədə iqtisadi təhlükəsizlik, siyasi maraqların diktə etdiyi reallıqdır və bu xüsusiyyətlə mən hesab elirəm ki, vətən müharibəsində bizim qələbəmiz bu prosesi tətiklədi. Çünki Azərbaycan Türkiyə birliyinin konkret nəticələr ortaya qoyduğu, təhlükəsizliyi təmin edə bildiyi kənar güclərin müdaxilələrinə qarşı sinə gələ bildiyi zamanın sınağından keçdi. Bu ölkələrin hər biri ən müxtəlif formalarda, istər xarici, istər daxili çox sayda təhlükələrlə, təhdidlərlə üz-üzədillər. Və bu reallıq onları bir yerdə olmağa, belə deyək ki, həm təhlükəsizlik burada spektr var həm də iqtisadi maraqlar var Murad müəllim çox önəmli məqama toxundu Fətəh müəllim və əsas məqamlardan biri də budur ki, istənilən təşkilatın və əməkdaşlığın perspektivi və bu prosesə digərlərinin də cəlb olunması üçün bu əməkdaşlığın münasibətlərinin cazibədarlığı çox vacib faktorlardan biri idi və Azərbaycanla Türkiyənin bu zamana keçəyini kimi bütövlükdə müharibəyə qədər olan dövrdəki əməkdaşlığının özü belə nəticə etibarı ilə türk dövlətlərinin əməkdaşlığının bir cazibədarlığını formalaşdırdı. Məhz daha sonrakı proseslərdə həm müharibədəki əməkdaşlıq, həm eyni zamanda Azərbaycanla ə, Türkiyə arasında imza alının şüşə bəyannaməsi də nəticə itibari ilə bu cazibədarlığı daha da ə, deməli artırdı və prosesi ə, maksimum dinamikaya gətirdi. Muradım, biz az sonra Türk ə, Dövlətləri Birliyindən danışacağıq. Mənim diqqətimi bu bu gün keçirilən görüşdə bir məqam cəlb elədi. Həm Azərbaycan prezidenti, həm Qazaxstan prezidenti iki ölkənin xalqlarının qardaş olduğunu xüsusi vurğuladılar. Azərbaycan dövlət başçısı Qazaxstanın iqtisadi islahatlar və iqtisadi artım baxımından əldə etdiyi göstəricilərdən yüksək qiymətləndirdi. Qazaxstan prezidenti isə Azərbaycanı COP29 sammitinin ev sahibi etmə münasibəti ilə təbrik etdi və bu çox vacib addım olduğunu vurğuladı. Amma bir mühüm bir məqam var. Kasımzomak Tokayevun dilindən çox iki vacib söz çıxdı ki, bu Azərbaycanlıların çox xoşuna gəldi. Mənə elə gəlir. Birincisi Füzuli də siz bayaq qeyd etdiniz, Qurban Qazi adına mədəniyyət mərkəzi necə olsun və ikincisi Qazaxstan prezidenti Azərbaycan dövlət bacısının suverenliyinin tam bərpə olunması münasibətilə təbrik etdi. Diqqətimi bir məqam cəlb etdi. Təbrik edən ölkənin lidceri KTT üzvüdü və digə bir tərəfdə əslində Ermənistanla güya ki hərbi tərəfdaşdır. Yəni bu özü müttəfiqdir. Bu özü özlüyündə Ermənistanın bütün regional proseslərdən kənarda qalması göstəricisi sayla bilərəm. <laughs> QMT ilə bağlı son dövrlərdə biz görürük ki, Azərbaycanın istənilən qonşularıyla apardığı düzgün siyasətin nəticəsində baxmayaraq ki, bizim ənənəvi düşmənimiz Ermənistan həmən o qurumun içində üzüdür, amma başqa ölkələr hətta Ermənistanın maraqlarına zidd olaraq Azərbaycanın ədalətli mövqeyini dəstəkləyiblər. Bu bizim e, siyasətimizin nəticəsidir, uzun müddətdir apardığımız fəaliyyətin nəticəsidir. Bu birinci faktor. İkinci faktor e, Qazaxstanla Azərbaycan arasındakı tarixi məsellərə toxunduq, e, bizim e, xalqlarımız arasında olan münasibətlərə bir neçə məqamı mən istəyirəm yada salım ki, tamaşaçılar da yadına düşsün. Günləri Qazaxstan ərazisində, əgər səhvə düşmürəmsə, 150 minə yaxın Azərbaycanlı yaşayır. Və bu Azərbaycanlılar vaxtilə Gürcüstandan, Ermənistandan və Azərbaycandan deportasiyə olunan sürgün olunanlardı. Və onların hamısını o dövrlər, hətta Azərbaycana gətirilən insanlar çox ağır bir şəraitdə göndərilirdilər. Yolda bəziləri həyatlarını itirdilər. Uşaqlar yeyəsiz qaldılar, valideynsiz qaldılar. Amma Qazaq xalqı bizim azərbaycanlılara öz yaxınları kimi, öz əzizləri kimi yanaşmışdı və hər bir bizim vətəndaşı o vaxta aclıq dövrü idi, çətin idi, hamısını öz ailə üzvdəyi kimi qəbul eləmişdi. Yəni biz azərbaycanlılar bunu yaddan çıxartmamalıyıq. Və bir məsələdə toxunum. Bizim bu günləri Şəhiddər xiyabanında Qazaq döyüşçilərimiz birinci Qarabağ müharibəsində Azərbaycanlılarla yan baran burada şan döyüşən qazaq uşaqlarımız var. Ona görə bizim tariximiz, köklərimiz çox möhkəmdir. Bunun üstünə gələndə isə siz dediniz məsələləri, bəli, Qazaxstan prezidenti bu gün də təbrik elədi və səfərdən əvvəl verdiyi müsahibəsində də bir daha Azərbaycan prezidentini Oruell seçimlə bağlı, seçilmə ilə bağlı təbrik elədi və bunu əsaslandırdı ki, birbaşa da Azərbaycanda cənab prezident tərəfindən böyük şədə görılmışdı və xalq bunu qiymətləndirmişdi. Bir məsələ deyirəm toxunun. Ə, Türk dövlətlər birliyi ilə bağlı burada Qazaxstan prezidenti bu məsələ ilə bağlı öz müsahibəsində səfərdən əvvəl çox ə, ə, məsələlərə ə, diqqət verdi ki, Bu birliyin çində Qazaxstanla Azərbaycanın rolu da az deyil və hətta bəzi hallarda aparıcıdır. Ona görə ki, vaxtilə Türk Dövlətlər Birliyinin təşəbbüsü ilə Qazaxstan çıxış eləmişdi və Türk dövlətlərinin birliyi ilə əsas sənədlər də məs Azərbaycan torpağında, həmen Qazaxstan prezidenti öz müsahibəsində qeyd eləyir ki, qədim Naxçıvan torpağında imzalanmışdı. Yəni bu baxımdan hesab edirəm ki, burada təkcə iqtisadi yox, o cümlədən siyasi, keçmiş bizim tarixi ismimizi nəzərə alaraq əlaqələri götürsək Bizim münasibətlərimizin gələcəkdə inkişaf olunması üçün çox böyük potensial var. Biz bunun üstündə hələ kifayət qədər işləməliyik. Cənab, Türk Dövlətə birlikindən danışırdıq. Dünya çox sürətlə dəyişir. Rusiya-Ukrayna müharibəsi ə yaxın şərqdə baş verən hadisələr, Birləşmiş Ştatlarda prezident seçkiləri və ən hə nəhayət Hüsilərin Qırmızı Dənizdə internet kabelini kəsməsi. Yəni elə bir ə, proseslər baş verir ki, bunlar ə, hətta bir 3-4 il bundan əvvəl kimsə səsləndirsəydi, hamıcayək bu ağla sığmaz bir şey idi. Amma əslində indi biz şahidik ki, baş verir. Yəni dünyadan yeni çağırışlar gəlir. Sizin fikrinizcə Türk dövlətləri təşkilatına qarşı və ümumiyyətlə bizim regiona qarşı harda ki türk ayparası yerləşir. Çağırışlar nədən ibarətdir? Bizim regiona qarşı çağırışlar Belə deyim də sizə birinci bundan başlayım. Təhlükəsizlik sahəsində Türk dövlətləri birliyi arasında əməkdaşlıq var. Hətta 90-cı illərdən etibarən var. Hərbi demirəm, təhlükəsizlik deyirəm. Ə bizim məsələ kəşfiyyat orqanları arasında artıq 90-cı illərdən etibarən türk dövlətlərinin liderlərinin görüşünə etibarən görüşlər var. Səf eləmirəmsə, təşkilat olduqdan sonra e, təhlükəsizlik şuralarının rəhbərləri çərçivəsində artıq iki görüş keçirilib. Hər iki görüşü artıq institutlaşmağa institutlaşdırmaq istəyirlər və bunun təklifi də Azərbaycandan gəlibdi. Sonra Dövlət başçılarının xarici siyasət və təhlükəsizlik üzrə müşavirlərinin görüşləri keçirilibdi. Fövqəladə hallar çərçivəsində görüşlər keçirilibdi və artıq yəni o dediyiniz çağırışlara qarşı bir e, mexanizm formalaşdırılır yavaş-yavaş. Çağırışlar nəyənd ibarətdir? Hər şeydən əvvəl e, məncə bir e, dünya, tək qütblü dünya sistemindən çox qütblü dünya sisteminə keçir. Və bu türk dövlətlərinin yer aldığı coğrafiyada çox ciddi bir geosiyasi güc mübarizəsi var. Gəlin görək bu dövlətlərin bir çoxu, türk dövlətlərinin bir çoxu e, orta böyüklükdə və ya kiçik dövlətlərdir və onlar tək başına özlərini qorumaqda yetərsiz qalacaqlar. Bunun çündə bunlara bu xariciyədən gələn təzyiklərə qarşı birlikdə əməkdaşlıq etmək lazımdır. Ona görə cənab prezident dedi ki, Ə, hərbi müdafiə sahəsində əməkdaşlıq etmək lazımdır. Dünən də Tokayev müsahibə verəndə Azərbaycana gəlməmişdən əvvəl dedi ki, yaranan geosiyasi fürsəti düzgün qiymətləndirməli. Düz o demədi hərbi əməkdaşlıq etməli, amma dedi geosiyasi fürsəti, yaranan fürsəti düzgün qiymətləndirməli. Ən azından dövlət başçıları yeni bir geosiyasi fürsət yarandığının fərqindədirlər. İkincisi terrorizm. Yəni terrorizm Afganıstanda terror təşkilatları, hələ də orada işidim varlığından söhbət gedilir. Cənubi Qafqazda erməni terroru, Türkiyənin qarşılaşdığı PKK terroru, onun Suriyadakı uzantıları. Bu terror ciddi bir türk dövlətlərinə qarşı təhdiddir və buna qarşı da mübarizə aparmaq üçün məncə gedib kimsə çağıracaq deyillər xaricdən özləri bu çərçivədə əməkdaşlıq etməlidilər. Bundan başqa iqtisadi diversifikasiya eee apar. Bu dövlətlərin əsas strateji iqtisadiyyatının strateji mənbələri, xüsusən Azərbaycan və Qazaxıstanda neftdir, qazdır. Türkmənistanda da eyni şəkildə. Amma biz görürük ki, bu dövlətlərin hamısı iqtisadi sahədə qeyri neft sektorunun inkişafı üçün öz çalışmalarını davam elətdirələr və ə, bir çox sahədə sənaye olsun, turizm olsun, xüsusən ə, nəqliyyat sahədə tranzit ölkə olaraq, yaşıl enerjinin, alternativ enerji mənbələrinin inkişaf ettirilməsi olsun. Ə, bu kimi sahələrdə qeyri neft sektorunun inkişaf ettirilməsinə ehtiyac var. Yəni enerjidən ə, ənənəvi enerji mənbələrindən asıllı iqtisadiyyatın asılı olmağa bir təhdid olaraq qalır məndə və bu istiqamətdə mən görürəm ki, işlər ə davam etdirilir. Hələ ki bunlar mənim ağlıma gələnlərdir təhdidlər olaraq. Fərman siz necə hesab edirsiniz? Ə, uzun illər boyu Rusiya mərkəzi Asiya'ya öz arxa heyət kimi baxıb. Birləşmiş Ştatlar uzun illər boyu mərkəzi Asiya'dan onun ə, resurslarından danışır amma əli çatmır. Hətta Məzvinya Bizinski məşhur bir ə, Kiril Vakıf ki, Azərbaycan Mərkəzi Asiya açılan Xaçdı. qapıdır. Ondan sonra Birləşmiş Ştatlar Əfqanıstanda möhkəmlənməyə çalışdı, alınmadı. Digər bir tərəfdən bu Türkay parası Çinlə həmsərhəddi və Çinin bölgədə artan nüfuzu var. Necə isə bilirsiz, bax bu dünyanın iri oyunçularının belə bir blokun yaranmasına və kifayət qədər sürətlə inkişaf etməsinə münasibəti necə olacaq? Fərqlidir ə təbii ki fərqlidir. Regionun ənənəvi ölkələri birbaşa buraya fiziki sərhəddə olan ölkələr ə, təbii ki burada böyük bir birliyin yaranmağını istəməyəcək. Bu bunun üçün xüsusi ağlılı olmağa ehtiyac yoxdur. Amma regiondan kənar ə, bəzi güclər ə, istəyirlər ki, müəyyən səviyyədə bir inteqrasiya olsun. Bu regiona bir pəncərədən daxil olsun da, amma e, istəməzlər ki, bu e, biri o qədər dərin olsun ki, subyektliyi olsun. Yəni şərtlər yəni, qoyabilsin. Şərt qoya bilsin. Qoya bilsin. E, bu e, belə deyək ki, bəlkə 2 dediyim o 2 əsas e, determinantdır, bu, bu təbiî e, determinantdır və bu da e, bunun bizə görəki fərğində ola. Amma bu bu təzyiqləri qarşısını almaq üçün bayaq Cavit müəllim qeyd elədi, tarixi bir fürsət yarandı. Həm tək qütblü dünyada olub, həm NNVD gücdarının başı başqa məsələlərə qarşıb əvvəlki kimi bölgəyə ilə bölgəyə təzyiq edə bilmirlər və bir çox hallarda artıq biz onların güclərinin tükənməsini, güclərinin limitlərini də görürük. Ona görə də bir bir imkan pəncərəsi və vakum yaranıb və regionu istər regionla qonşu olan ölkələr, istərsə də ondan kənar olan ölkələr biz görürük ki, bunlar gəyə bir birlikdə də baxmağa çalışdılar. Çünki ayrı-ayrı hər biri ilə danışmaq istəməyə ona görə 5-1 plus formatını ortaya atıblar. Yeri gəlmişkən bu ilk dəfə Amerika tərəfindən ortaya atılmışdı. Sonra digərləri bunu təkrarladılar. Azərbaycan da var. Azərbaycan artıq Azərbaycan, Azərbaycan da. da biz görürük ki, bu formatlarda iştirak eləyir ə sülhçi nümayəndəm bununla bağlı. Yəni ə, bir təşkilat güclənirsə, ona qarşı həmişə əks təsir başlayır. Ə, biz bu əks təsiri hal-hazırda kimdən daha çox gözləyə bilərik? Hansı regional və ya da dünya gücü ə, türk dövlətləri təşkilatına bax bu məsələlərlə bağlı təsir göstərə bilər? Mən də bu fikirlərlə razıyam ki, təbiəti türk dövlətləri təşkilatının regionda güc mərkəzinə çevrilməsində maraqlı olmayan ölkələrin sayı kifayət qədərdir. Təbii ki, regional dövlətlərin bir hissəsi düş dövlətləri təşkilatı ilə ə müəyyən bir mərhələdə əməytdaşlıq etməklə ə, onları öz çətiri altında görməyəcək göstərəcəyi məhiyyəti. Parçalı vəziyyətdə və ya, parçalı vəziyyətdə saxlamağa çalışacaq. Digər xarici qüvələrə gəldikdə isə söhbət bütövlükdə postsovət məkanından türk dövlətlərinin yerləşdiyi ərazidən gedirsə, xarici faktorlara gəldikdə isə onlar müəyyən bir mərhələyə qədər türk dövlətləri arasındakı əlaqələrin genişlənməsində və bu təşkilatın müəyyən bir proses ərzində ə, ə, bir mərkeze çevrilməsində maraqlıqlarla daha çox ə, burada Rusiyanın təsir dairəsinin azaldılması istiqamətindən ə, belə diaqnoz yanaşmaları görmək mümkündür. Təbii ki, bu iki faktorların heç biri düz dövlətlərlə bağlı bir strategiyaya xidmət etmir. Əgər biz bu məkana öz ailəmiz kimi yanaşırıqsa, prosesin içərisində təbii ki, bunun vahid bir güc mərkəzinin ortaya çıxmasında prinsip ətibarı ilə maraqlı olmalıyıq. Bu gün Azərbaycanla Qazaxstan arasında həyata keçirilən bu proses indi biz artıq Tokay'ın səfər zamanı bunun müəyyən təzahürlərini görürük. Əslində ə, hələ ə, türk dövlətləri ilə bağlı ideyanın 90-cı illərin əvvəllərində ortaya çıxdığı zaman kəsindən etibarən özünü biruza verməkdədir. Azərbaycan türk dünyasında hər zaman ə, ideoloji mərkəz rolunu nö birləşdirici faktor rolunu oynayır. Burada təkçə söhbət coğrafi amildən getmir. Mental olaraq da ə, çox mühüm ə, etnososial, etnomədəni bir faktor olaraq da mühüm rol oynayıb. Qazaxstan də eyni funksiyanı 90-cı illərin əvvəllərindən başlayaraq mərkəzi həyat, ə, Asiyada həyata keçirməkdədir. Doğru müəyyən dövr ərzində bu proses Qazaxstanda sürətli şəkildə həyata keçirilmir. Amma nəzərə alsaq ki, həm türk dövlətləri təşkilatı ilə bağlı ideyanın mənayə etibarı ilə Qazaxstandan qaynaqlanması eyni zamanda digər türk dövlətlərinin müəyyən zaman kəsiyində bu ideyeyə doğru Qazaxstanın daha az meyl etməsi nəticə etibarı ilə Qazaxstanın bu prosesdə aktiv bir rol oynadığından xəbər verir. Bu xüsusdə iki tərəfli əlaqələrin də Murad müəllim inkişafı vacib şərtlərdən biridir. Və daha öncə siz hərbi əlaqələrə diqqət çəkdiniz, təşkiləşdirmə faktorlarına diqqət çəkdiniz. Hərbi əlaqələrlə bağlı Türkiyə-Azərbaycan arasında şəbəyə bəyanatı var və inçə edir. Qazaxstanla Qırğızstan uzun illərdir ki, Kaliti tərcəti müqavilə təşkilatı Çərçivəsində də olsa belə iki tərəfli hərbi əməkdaşlığa malikdirlər. İndiki şəraitdə Özbekistanla Azərbaycan arasında imzalanan sənədlərdə, Türkiyəli imzalanan sərnədlərdə dolayısı ilə də olsa, yəni birbaşa hərbi müttəfiqliyi nəzərdə tutmasa da, bu istiqamətdə müəyyən addımların atılması nəzərdə tutulur. Melqənayətə görə dövlətlər arasında iki tərəfli iqtisadi əlaqələr, iqtisadi-mədəni əlaqələr, hərbi əlaqələr gücləndikcə iki tərəfli qaydada daha sonra bunun bu proses sin üst qata daşınması istiqamətində addımların atılması daha real görünür. Biz artıq Türk birliyi olaraq, Türk dövlətləri təşkilatı olaraq güclənən, əhəmiyyəti artan, böyüyən bir birlik, bundan sonra dünyanın diqqətini cəlb etməyə başlamışıq. Həm nəqliyyat, enerji, iqtisadiyyat aramızda yaratdığımız oldu da. Biz Fətullah hömdə qeyd elədi, biz subyekt olmaq istəyirik, ya oyunçu olmaq istəyirik. Kimsə bizim taleyimizi müəyyənləşdirməsin. Amma biz bu İstiqamətdə gedərkən Türk dövlətləri təşkilatı və ayrı-ayrılıqda Türk dövlətləri olaq hansı siyasətə həyata keçitməlik? Yəni qapalı mı olacağıq, özümüzəmi qapanacağıq? Dünyadan izolyasiya mı olacağıq? Və ya o böyük dövlətlərin hər hansı birinin istədiyi kimi kime qarşı, birinə qarşı, regiondakı başqa dövlətlərə qarşı platforma mı olacağıq? Çünki bunu xarici tərəfdən də, bunu təqdim edənlər var bu şəkildə. Əla daxilən də bunu təqdim edənlər var ki, əslində bu Türk yana, ortaya çıxacaq Türk birliyi təhdiddir bizə qarşı platforma olacaq. Məncə biz bunların heç biri olmamalıyıq. Biz dünya ilə əməkdaşlığa açıq bir təşkilat olmalıyıq. 2021-ci ilə İstanbulda keçrilən zirvə görüşündə mənim bildiyim qədərlə bir protokol, əlavə bir protokol qəbul edildi. 2009 Naxtivan sazişinə əlavə protokol qəbul edildi ki, eee Bu təşkilata yalnız rəsmi dili türk dili olan dövlətlər üzv ola bilər. Çünki bəzi dövlətlər var idi, üzv olmaq istəyirlər. Onların niyyəti nə idi, artıq onu mən bilmirəm. Yəni bu indi biz onu müəyyənləşdirdik. Amma məncə biz birincisi dünya ilə əməkdaşlıq edəcək bir təşkilat olmalıyıq. Yəni bir o aramızda bir birlik yaraddıq. Amma isə region dövlətlərinin Hələ təşkilatdır, birlik deyil. Hə, üzr istəyirəm. Mən artıq alışdırmağa çalışıram təşkilat olaraq həm region dövlətləri ilə həm e, region xarici dövlətlərlə öz maraqlarımız çərçivəsində əməkdaşlığı açıq olmur. Məncə bunun ən yaxşı nümunəsi elə Azərbaycanla Qazaxstan göstərir. Qırmızı xətləri var, o xətlər çərçivəsində hər kəslə əməkdaşlığı hazırdır. Bununla yanaşı cəhd mənim başqa faktordur və ya yəni türk dövlətləri deyəndə təkcə təşkilat tamamilə yəni vahid bir etnisin e, deməli üstünlük təşkil etdiyi ölkələrdən söhbət gedir. Bölgedə kifayət qədər türk qollarının e, sıx yaşadığı coğrafiyalar var və e, həmin təbii ki, müzakirəyə açıq olan mövzudur, amma gələcəkdə bu proseslərin də e, həmin xalqların e, da bu prosesə inteqrasiya olması mümkündür. Yəni real ölkə başçısı Özbəkistanda göstərmişdi ki, yani onların maraqlarını da düşünəcəyik. Birinci yəni qapalı bir təşkilat olmamalıyıq. Xam ilə əməkdaşlığı açıq olmalıyıq. Məncə ki, Türk dövlətləri təşkilatı bu prosesi ilə şura olduğu dövrdən etibarən davam etdirir. Biz məncə ekspertlər olaraq da bu istiqamətdə e, beynin işlədən insanlar olaraq da bunu müdafiə etməməliyik ki, biz qapalı olmalıyıq. Bizə açıq olmalıyıq. Hər kəsən əməkdaş. Biz məsələn Çindən Avropaya gedən ticarət yolunda min nəqliyyat xətti olmaz. Necə olacaq qapalı olsaq? Yəni açıq olmalıyıq əməkdaşlığa. İkincisi Biz heç kimə qarşı bir platforma olmamalıyıq. Nə Rusiyaya qarşı, nə Çinə qarşı, nə İranə qarşı, nə də Amerikaya qarşı, nə də Avropaya qarşı. Biz öz maraqlarımızı qoruyan bir təşkilatıq. Bizim bu təşkilatı qurmağımızın məncə Naxçıvan sazişində bu açıq bir şəkildə bəyan edilibdi. Ortak keçmişə, ortak mədəniyyətə, tarixə, soykökə dayanaraq bunu qurmuşuq. Amma bu gün bir çox geosiyasi reallıq, bəzi tələblər irəliləyir. Biz industriya layihələri həyata keçirəcəyik. Nəqliyyat layihələri həyata keçirəcəyik. Enerji layihələri həyata keçirəcəyik. Yaşıl enerji. Bunların təhlükəsizliyini kim təmin eləyəcək? Gedib xarici dən mi istəyəcək. Və ya başqa bir nümunə verim. Avropa Birliyi quruldu. Bir iqtisadi birlik oldu. Amma bu gün Avropa Birliyinin hərbi gücü olmadığı üçün, qura bilmədiyi üçün Amerikadan Tamamdır, aslı bir vəziyyətdədir və onun əhiyyətini görür. Yəni ona görə də iqtisadiyyatda zərər görür, siyasətdə zərər görür. Biz bundan yola çıxaraq öz məkanımızı, coğrafiyamızı, sərhədlərimizi, nəqliyyat xətlərimizi qorumaq üçün hərbi təhlükəsizliyinə əməkdaşlıq etməsəyə yoxsa bunu hər hansı bir dövlətlərə qarşı ekspansiya olaraq başa düşülməməli və biz də bunu bu şəkildə təqdim etməməli. Bu yanlış bir şey Həm olur. Həm indiki şəraitdə Murad müəllim hərbi əməkdaşlıq üçün ə, müəyyən ə, problemlər var. Yəni Türkiyə NATO ə, üzvü olan ölkədir. Nəticə itibari ilə bu proses daha öncə vurğuladığımız kimi iki tərəfli hərbi əməkdaşlığın inkişafı kontekstində irəliyə doğru daşına bilər. Bunun üçün bir müəyyən bir bazanın hazırlanmasına ehtiyac var. Azərbaycanla Türkiyənin hərbi əməkdaşlığı da məhz bu istiqamətdə müəyyən cazibədarlıq formalaşdırır. Fodman, növbəti verəcəyim sual ə, bir qədər futuristik xarakter daşıya bilər. Ə, siz ə, ə, az əvvəl danışanda qeyd etdiniz ki, Avropa İttifaqı kömür müqaviləsindən başlamışdır. Kömür. Hə. İndi Türk dövlətləri birliyi də ə, hələ Avropa İttifaqının o dərəcədə tarixi qardaşlıq kökləri yox idi ki, nə qədər ki, hazırda türk hə, dilində hə, düşmənçilik, hə, elə. türk dilində danışan xalqların əməkdaşlığı var. Bu istər Azərbaycan-Qazaqstan perspektivində, istərsə də ümummilikdə Türk dövlətləri təşkilatı perspektivində gələcəkdə heç hərbi də demirəm. Böyük bir iqtisadi ittifaqın yaranması perspektivini necə görürsüz? İstənilən halda çox böyük bir coğrafiyanı əhatə edəcək, çox böyük bir iqtisadi resursları əhatə edəcək və çox böyük nəqliyyat resurslarını əhatə edəcək bizim ölkələrimiz olduğu bir təşkilat Gələcəkdə bunu bir iqtisadi əsaslı ittifaqa çevrilməsi perspektivini necə qiymətləndirirsiniz? Baxım, ə, mən bu suala bucuc cavab verəcəyəm. Bu ölkələrdən hər birinin rasionall olaraq başqa yolu yoxdur. Həm iqtisadi baxımdan böyümək üçün, həm hərbi təhlükəsizlik baxımından öz təhlükəsizliklərini təmin etmək üçün başqa yol yoxdur. Çünki belədir. İstər Türkiyə, istər Azərbaycan 90-cı illərdə, 2000-ci illərin əvvəllərində biz Avropanın qapısını döyürdük və ümid bir entuziazm var idi ki, o iqtisadi birliyə bizi də qoşacaqlar. Amma ə, bizə göstərdilər ki, biz bu ailənin konkret olaraq üzvü deyilik, bu sivilizasiyanın üzvü deyilik. Ə, alternativ nədir? Alternativ başqa yol yoxdur. Ə, ona görə də ə z-member qeyd elədiyim kimi hər şey bunu diktə eləyir. Bilirsiniz, türk dünyasının tarixən mən deyirəm ki, 3 mərkəzi olub. Biri indiki Türkiyə, Osmanlı ərazisi, biri Azərbaycan, burada indi fərqli dövlətlər olub, Səfəvilər, Ağqoyunlular, Mərkəzi Asiyada Teymur, Şeybanlər müxtəlif vaxtlarda təəssüflər olsun ki, bula bir-birilə ədavətli olublar. Və tarixi nəticəsi gəlib ona çıxıb ki, itirən hamımız olmuşuq. İndi bu coğrafiya böyükdür. Bu coğrafiyaya tarixdə tarix elmində belə bir ifadələr var. Əgər biz bunu süyni olaraq şəkil bu şəkildə birləşdirsək, bu onlar konqlomerat bir dövlət. Yəni bir-birliyin bütövlüyü üçün onun ən ucuqar iki nöqtəsi arasında qaşılıqlı asıllıq olmalıdır. Ən iki ucuqarı arasında ə, məsafələr qısa qət edilməlidir ən iki ucu qar arasında ki, insanların bir-biri ilə təmasları olmalıdır. Əm istehsal olunan əmtəə bir ucundan digər ucuna çatmalıdır. İndi ən əsas məsələlərdən biridir ki, bu həm Azərbaycan da, həm Türkiyədə, həm Özbəkistanda bunun fərqindədildilər ki, bizim başqa yolumuz yoxdur. Amma məsələnin digər tərəfi ondan ibarətdir ki, Qazaxstan tarixən bunun mərkəz belə deyək, tarixi mərkəzlərindən olmasa da, hamımızın gücünə güc qatacaq potensial, hamımızı daha böyük edəcək potensial və resurslar məhz Qazaxstandadır. Resurslar çox ola bilər. Amma resursları idarə edəcək siyasi, səbat düşüncə, strateji düşüncə olmasa, o başqalarının yemidir. Qazaxstanın 90-cı illərdən keçdiyi yox, zamanın sınağı idi. Onlar da başqa bir formada Azərbaycan kimi bu tarixi sınaqdan keçdilər. Biz Qarabağla sınağa çəkildik. Onlarda açıq münaqişə olmadı, amma daha da bəlkə də ciddi, belə deyək ki, sınaqlarla üzləşdilər. 91-ci ildə bu ölkənin əhalisinin cəmi 39% qazaqı idi. Ölkənin parçalanma ilə konkret olaraq üz-üzə idi və açıq mətinlə bunu təhdid eləyirdilər. Amma Qazaxstan strateji səbir. Bu coğrafiyada iki ölkə konkret olaraq strateji səbri göstərib və bizim gələcək nəsillər istər Azərbaycanda, istər Qazaxstanda gələcəkdə siyasəti öyrənənlər iki ölkənin nümunəsində strateji səbri öyrənməlidir. Bir Azərbaycan, o birisi isə Qazaxstan və bu keçilən yol, bu gün səsləndirilən bəyanatlar. Mən arzu eləyərdim ki, biz Qazaxstan yazıçıları, Qazaxstanın mədəniyyət xadimləri, musiqiçiləri, siz orada son 10-20 il ərzində yazıçılara oxusanız, musiqilərinə baxsanız, bir türk oyanışı getməkdə idi. Və bunlar kənar qüvvələ na rahat da olur və açıq şəkildə Qazaxstanı siyasi liderlərinə göstərirlər ki, bax bu politoloqu, politolu, bu musiqi qrupu, o musiqi qrupu millətçi notları translasiya edir. Bunun qarşısını alıb. Amma Qazaxstan həm münasibətlərini körüramadan bunları saxlaya bildi və biz bu gün onun nəticələrini bax bu dərinləşən münasibətlərdə görməkdəyik. Murad bəy biz müzakirələr aparırıq və mən ə, prezident İlham Əliyevin inauqurasiya mərasimində nitqini xatırlayıram. Azərbaycanın strateji inkişaf yolu ilə bağlı, xarici siyasət prioritetləri ilə bağlı Dövlət başkanı bir mənalı olaraq bildirmişdi ki, Azərbaycanın gələcəyi türk dünyasında, türk ailəsindədir və bunun səbəblərini izah etmişdi. Eyni zamanda belə bir parallel apararaq yadıma fikr düşür ki, Zəngəzur məsələsi və türk ayparasının vaxtı ilə, zor yolu ilə ə, sındırılması, yəni ki, bu aypara bir yaşmasın deyənə bu gündə məsələn Qazaxstandan Azərbaycanə gələn yüklər, ə, Çindən Qazaxstan vasitəsilə Azərbaycanə gələn yüklər ə, Qərbə, konkret Türkiyə, Gürcüstan ərazisindən nəql olunacaq. Gürcüstan ərazisindən gedəcək. Belə olan məqamda biz yenidən həmin o 40 kilometrlik, çox kiçik ə, məsafə baxımından çox kiçik, amma Məna baxımından çox mühüm əhəmiyyət kəsbilən Zəngəzur məsələsinə qayıdıraq. Bu yol Türk dünyasının birləşdirən və o ayparanı tamamlayan yoldur. Bu baxımdan ə, necə hesab edirsiniz? Azərbaycan Qazaxstanla əməkdaşlığı ə, hansı nəticələr verə bilər və ümumiyyətlə Türk dövlətləri ə, belə deyək də el gücü, seyl gücü bir yerdə vahid çapə ilə çıxış edərək bu nəqliyyat dəhlizinin açılmasında bizə dəstək ola bilərlər? bu nəqliyyat təhlizi ilə bağlı bir neçə dəfə Türk dövlətlər tə birliyinin qəbul elədiyi sənədlərdə bu səsləndirilib və bunun altında o cümlədən Qazaxstan prezidentinin imzası da var. Bu birinci faktor. İkinci, biz bu günləri nəqliyyatdan danışırıq. O nəqliyyatda olan potensialdan danışırıq və biz görürük ki, bu günkü günü o potensialı hətta bizim olan bündən sonra modernləşdirəndən də sonra əldə elədiyimiz kommunikasiyalar üçün kifayət qədər çoxdur. Yəni bu baxımdan əlavə bizim nə qədər yollar olacaqsa, bu sadəcə olaraq ümumi bu ə, əməkdaşlığın yük daşınmasına xidmət edəcək bün biz e, ə, Azərbaycandan Bakı e, deməli Tiflis-Kars yolunun genişlənməsi üçün bilirsiniz ki, ildə e, 1 milyon tondur orada 5 milyon tona qaldırmaq üçün Azərbaycan tərəfi vəsait ayırıb və bu işlər gedir. Amma bu bizə kifayət etməyəcək iqtisadi cəhtdən. İrandan tikilən yol var və Ermənistandan e, nəzədə tutdan koridor da hesab edirəm ki, vacib amil kimi qalır. Bu iqtisadi cəhtdən amma siyasi tərəfini siz düzgün toxundunuz. Axı vaxtilə məs o torpağı Sovet dövründə bizdən alıb Ermənistana verməyin yeganə və əsas strateji məqsədi ondan ibarət olub ki, Türkiyəni Azərbaycandan, o cümlədən türk dövlətlərindən ayırmaq idi. O vaxtı təkərlər okada istifadə olunmurdu və s. quru yollar vacib amil idi. Bu baxımdan bu gün isə Bizdə bu imkan yaranıb, türk dövlətlər bil o tarixi fürsət açılıb və bu şansdan biz istifadə etməliyik və bu yolu əldə etməliyik. İndi mən istəmirəm bu üsullarını deyək ki, hansı yollarla və s. amma hesab elirəm ki, bu günki regionda olan geosiyasi vəziyyəti nəzərə alaraq və Türkiyənin potensialını, Azərbaycanın potensialını və bunun arxasında dayanan bizim e, türk dövlətləri qardaş ölkələri və onun da arxasında dayanan böyük Çinin maliyyə və e, iqtisadi maraqları, o cümlədən onların mallarını Avropaya daşınması ilə bağlı olan maraqları hamısını nəzərə alsaq, hesab edirəm ki, bu yol açılacaq. Amma bundan əvvəl bir-iki məsələyə də həmkarlarımız e, toxundular. Mən də istəyərdim deməyisiz, sual verdiniz ki, iqtisadi inkişaf e, ittifaqa çevrilə bilərmi? Mən hesab edirəm ki, bu istiqamətdə artıq addımlar atılır. Məsələn, onun tərkibini Türk dövlətində bilin tərkibindən müxtəlif instullar formalaşır. Bilirsiniz ki, parlamentararası qruplar və s və onların içində yeni bir deməli türk dövlətləri investi birgə investisi birgə investisiya fondu artıq formalaşıb və o fond çərçivəsində lazım olan məs türk dövlətlərinin maraqlarının irəli gələn layihələ maliyyələşir bu birinci amil kimi iqtisadi cəhətdən heç qərar alınmıb ki, Qarabağın yenidən qurulmasında o investisiya Dəli, çərçivəsində bir və hesab eləyirəm ki, orada rəqabət məcəllələrinin uzlaşdırılması ilə bağlı gedən proses əslində dərinləşdirilmədə hər dövlətlərin marağı var. Hətta biz Qazaxstanın rolundan danışdıq. Qazaxstan da Füzulidə də ilk böyük, deməli, tibbi müəssisəni də hə, Qazaxstan tikəcək və s. və sairə. Yəni bu istiqamətdə fəaliyyət gedir, amma Biz indi bunu konkret deyə bilmərik ona görə ki biz bilmirik sabahları dünyada hansı hadisələr baş verəcəklər. Hansı e, vəziyyət olacaq. Ona görə ki biz görürük bu günki dünya quruluşunda xeyli e, xaosa aparan istiqamətləri siz bunların bir neçəsini sadaladınız. Amma ümumi götürəndə bir təhlükəsizliklə də bağlı istədim fikirlərimi söyləyim. İkinci dünya müharibəsindən sonra pis-yaxşı bir beynəlxalq təhlükəsizlik formatı müəyyənləşmişdi dünyada. Və 5 diyə aparıcı dövlətlərlə Təhlükəsiz Şurası daimi üzvləri buna nəzarət eləyirlər. Və regionumuzda da müəyyən sabitlik var idi amma bu günkü günü görürük ki həmin o qarant dövlətlər özləri öz aralarında ciddi problemləri var və bu baxımdan istənilən e, region dövlətləri öz təhlükəsizliyini məs region çərçivəsində axtarırlar. Bu baxımdan isə bizim bu türk dövlətlərinin biz görürük ki, siz dediniz ki, intensiv şəkildə bizdə yaxınlaşma gedir. Bu nə deməkdir? Ona görə ki, bizim dərin tarixi köklərimiz var. Vaxtilə Sovet İttifaqı yaradılanda Onu güc vasitəsinə yaradıb qoşurdular o respublika xalqları tərkibinə. Amma biz görürük ki, burada gücdə söhbət getmir, maraqdan söhbət gedir, istəkdən söhbət gedir. Bu baxımdan hesab edirəm ki, istə təhlükəsi baxımından bizim quruluş, bizim birliyin inkişafının da gələcəyi çox möhtəşəmdir. O cümlədən iqtisadi cəhətdən isə mən hesab edirəm ki, regionda gələcəkdə ən böyük gücdü iqtisadi cəhtdən bir birlik olacaq. Cavidan Fuad müəllim az öncə Azərbaycan və Qazaxstanın səbrindən danışdı ki, səbrlə riyali gətirdilər. Mən bu ə, ifadədən istifadə etdiyinə bir misal vermək istəyirəm. Sizə elə gəlmirmi ki, təkcə Azərbaycan və Qazaxstan yox, Azərbaycan, Qazaxstan, Türkiyə, Özbəkistan hazırda strateji səbir nümayiş etdirərək addım addım təşkilatdan birliyə çevrilmə istiqamətində hərəkət edirlər. Amma Elə həlkət edirlər ki, bu birliyin çox güclü iqtisadi platforması olsun Bən və Azərbaycan-Qazaqstan iqtisadi əməkdaşlığı da buna bir növ nümunədir. Əvəllə onu deyim ki, Azərbaycan və üzv dövlətlər üçün Türk dövlətləri təşkilatını cazibədar edən ən vacib məsələlərdən biri odur ki, bu dövlətlər bu təşkilat çərçivəsində bərabər hüquqludurlar. Yəni regionda yaranan digər dövlətlərdə, digər təşkilatlarda bu hər zaman belə deyil. Bu dövlət bu təşkilatın içində dövlətlər özlərinin bərabər hüquqlu görürlər. Tarixi keçmiş, ortaq millət, mədəniyyət din yan-yana, ortaq maraqların yan-yana. İqtisadi birlik, yəni iqtisadi sahədə, ticarət sahəsində boşluqlar olduğunu artıq e, dövlət rəsmiləri görürlər. Məsələn, mən sizə deyim, bu dövlət üzv dövlətlərin xarici dünya ilə ticarəti 1.4 trilyon dollardır. Öz aralarındakı ticarət həcmi 45 milyard dollardır. İndi bunu artırmaq lazımdır. Öz aralarındakı ticarət həcmini artırmaq lazımdır. Və bunun üçün də investisiya fondu yaraddılar. Bunun üçün də rəqabət sahəsinə qanunlar qəbul edirlər. Bunun üçün məsələn Azərbaycanın Azərbaycan Türkiyə ilə prefirensial ticarət müqaviləsi imzaladı. Bunun təşkil edilməsi ilə birgə müəssilələr yaraddılar. Azərbaycanın sərbəst ticarət müqaviləsi var digər orta əsya türk dövlətləri ilə. Yəni o ticarət aslılığı artırmaq üçün əllərindən gələn hər şeyi eləyirlər. Ya mənim gördüyüm qədərlə ticarət əlaqələrini artırmaq hər halda prioritetdir. Çünki ticarət aslılıq olmaz bu birlik olmayacaqdı. Bunlar bir-birindən aslı olmalıdılar ki, qarşılıqlı elə loru dildə desə alverdən hər kəs qazansın. Heç eləsindən ki, bu alveri pozsaq bu bizə zərər verəcək. Əlbəttə ki, ortaq keçmiş, ortaq tarix bu bizə stimul verən hadisələrdir. Bu mənada, yəni ticarətin artması, iqtisadiyyatın güclü iqtisadi asıllığının yaranması, məncə bu birliyə çevrilməsi istiqamətində əsas stimullardan biri olacaq və bu istiqamətdə addımlar atılır. Türk dövlətləri təşkilatı şura olduğu dövrdə belə uğur göstərdikcə, cazibədarlığı artdıqca, regionda geosiyasi fürsətlər yarandıqca daha çox dövlətləri özünə cəlb eləməyə başladı və mənə elə gəlir ki, hər sahədə iqtisadiyyat, nəqliyyat, enerji, təhlükəsizlik sahəsində daha çox doğru addımlar atdığı müddətcə o nisbətən daha tərəddüd eliyən dövlətlər, dövlətlər də, də, sayı azalır. Yəni daha çox dəstək verməyə başlayacaqlar. Çünki onlar da etibar eləyəcəklər xarici təhdidlərə qarşı təşkilata güvənəcəklər və bundan daha çox ticarət qazancı əldə edəcəklər və bütünlüyünü təmin edəcəklər. Cənab siz sözünüzə qüvvət, mən əminəm ki, Azərbaycan-Qazaxıstan uğurlu əməkdaşlığı, hansı ki bu əməkdaşlıq bu gün Azərbaycan və Qazaxıstan prezidentlərinin görüşündə də hiss olundu, gələcəkdə də həm iki tərəfli, həm çox tərəfli əsaslarla digər dövlətlərlə də əməkdaşlığa təkan verəcək. Bu məqamı da xüsusi vurğulamaq istəyirəm. Sabah Füzulidə Qazaxıstanın vəsaiti hesabına inşa edilən Qurban Qazi adına Mədəniyyət Mərkəzinin açılışı olacaq. Bu Azərbaycan üçün böyük bir addımdır. Miqyası kiçik ola bilər. Mədəniyyət mərkəzinin həcmi və yaxud da ki, orada işləyəcəyi insanların sayı kiçik ola bilər, amma bunun böyük bir rəmzi mənası var. Və digər rəmzi mənası olan addım isə Füzulidə xəstəxananın tikintisində Qazaxıstan iştirakıdır. Bu Azərbaycana Qazaxıstanın verilən dəstəyinin nümunəsidir. Bu Türk dünyasının Azərbaycana verdiyi dəstəyin nümunəsidir. Bu dəstək isə bizi Türk ölkələrini, Türk dövlətləri təşkilatını irəliyə doğru aparan bir amildir. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyir qalsın.